Ən gözəl tamaşa. Atamla sirkə gəlmişdik. Bilet almaq üçün kassanın qarşısında növbəyə durduq. Bizdən öndə ata, ana və 4 uşaqdan ibarət bir ailə dayanmışdı. Uşaqlar sevincdən atılıb düşürdülər. Belə görünürdü ki, onlar ilk dəfə idi sirkə gəlmişdilər. Birazdan növbə onlara çatdı. Ata satıcıdan biletin qiymətini soruşdu. Sonra kəkələməyə başladı. Dönüb həyat yoldaşının qulağına nə isə pıçıldadı. Hiss olunurdu ki, onların bilet almağa pulu çatmır. Qəfil atam cibindən 20 dollar çıxarıb yerə atdı. Sonra əli ilə kişinin çiyninə toxunaraq yerdəki pulu göstərdi. "Pulunuz yerə düşüb, cənab," dedi. Kişi atama baxdı və gözləri doldu. "Təşəkkür edirəm," dedi. Onlar bilet alıb içəri girdikdən sonra atam əlimdən tutub növbədən çıxdı. Çünki atamın o kişiyə verdiyi 20 dollardan başqa pulu yox idi. Mən atamla fəxr etdim. O 2 dəqiqədə izlədiyim anlar həyatımda ən gözəl tamaşa idi.